dekabrın 22-sinə olan hava məlumatını izləyirsiniz. Milli Hidrometeorologiya Departamentinin məlumatına görə Respublika ərazisində əsasən yağmursuz hava şəraiti müşahidə olunsa da, bəzi şərq rayonlarında çiskin olacağı gözlənilir. Qərb küləyi əsəcək. İndi isə bölgələrimizdə olan hava durumu ilə tanış olaq. Naxçıvan Muxtar Respublikasında havanın əsasən yağmursuz keçəcəyi gözlənilir. Bəzi yerlərdə duman olacaq. Temperatur gecə 1-6 dərəcə şaxta, gündüz müsbət 7-12 dərəcə arasında dəyişəcək. Yuxarı Qarabağ, həmçinin Daşkəsən Gədəbəy rayonlarında havanın yağmursuz keçəcəyi vəd edilir. Hərarət gecə 2 dərəcə şaxtadan 3 dərəcə edək istəyik, gündüz 6-11 dərəcə təşkil edəcək. Qarabağ və Qərb zonasında havanın yağıntısız olacağı vəd edilir, bəzi yerlərdə duman olacaq. Belə ki, Qazax, Gəncə, Görənboy, Tərtər, Ağdam, Füzuli, Cəbrayıl rayonlarında əsasən yağmursuz hava müşahidə olunsa da, qərb küləyi ayrı-ayrı yerlərdə arabir güclənəcək. Havanın temperaturu gecə 2-6 dərəcə, gündüz 8-13 dərəcə olacaq. Balakən, Zaqatala, Qax, Şəki, Oğuz, Qəbələ, İsmayıllı, Ağsu, Şamaxı, Siyəzən, Şabran, Xızı, Quba, Xaçmaz, Qusar rayonlarında yağmursuz hava şəraiti hökm sürəcək. Bəzi şərq rayonlarında çiskin olacaq. Termometrlər gecə 0-5 dərəcə istini, gündüz 7-12 dərəcəni, dağlarda gecə 2-6 dərəcə şaxtanı, gündüz 2-6 dərəcə istini göstərəcək. Mərkəz Aran rayonlarında qərb küləyi əsəcək. Sinoptiklər havanın gecə 3-8, gündüz müsbət 9-14 dərəcə olacağını vəd edirlər. Masallı, Yardımlı, Lerik, Lənkəran, Astara rayonlarında bəzi yerlərdə çiskinli yağış yağacağı gözlənilir. Səhər dağlarda duman olacaq, şərq küləyi əsəcək, şərarət gecə 5-7, gündüz 8-12 dərəcə, dağlarda gecə 3-6, gündüz 7-10 dərəcə olacaq. Bakıda və Abşeron yarımadasında havanın dəyişkən buludlu olacağı, ara bir tutulacağı, çiskinli yağış yağacağı ehtimalı var. Cənub küləyi əsəcək, havanın temperaturu isə gecə 4-7 dərəcə isti, gündüz 9-11 dərəcə təşkil edəcək. Gəncədə havanın mülayim olacağı gözlənilir, hərarətə gəlincə isə gecə müsbət 4-6, gündüz 7-11 dərəcə təşkil edəcək. Bax belə, gözlənilən hava şəraiti ilə sizi tanış etdik, qış fəslinin evinizə və ürəyinizə istilik gətirməsi diləyi ilə sağ olun, salamat qalın.